Kur'an haqqında Əhl-i Sünnənin eytiqadı necədir? Aleyküm salam və rəhmətullah. Qardaşım, Qur'an haqqında Əhl-i Sünnənin eytiqadı var, şək yoxdur. Allahın kitabı haqqında, Qur'an-ı Kerim haqqında Əhl-i Sünnənin eytiqadı var. Bu barədə çox danışmaq olar saatlarla. Lakin mən belə fikirləşirəm ki, bizə lazım olan tərəfi müxtəsər, mücməl şəkildə lazım olan kifayət qədər minimum həddində əqidəni bilməyimizdir. Düzdür? Hə? Ona görə deyirəm, yadda saxlayın. Qur'an haqqında sənin etiqadın, mənim etiqadım bir Əhl-i Sünnə olaraq. Məsələ məsələ deyəcəm. Bir neçə məsələdir, yadda saxlayın. Birinci məsələ. Əl-Qur'anu kəlamullah. Münəzzəlun qeyru məxluq. Minhu bədəə və iləyhi yəud. Bu birinci məsələdir. Qur'an Allahın kəlamıdır. Nazil olub. Məxluq deyil. Ondan başlayıb, ona da qayıdacaq. Bu birinci məsələdir. Neçə cümlə oldu? Qur'an kəlamullah. Allahın kəlamıdır. Bu bir. İkinci, münəzzəlun, nazil olub. İki, qeyru məxluq, məxluq deyil. Üç, minhu bədəə və iləyhi yəud. Ondan başlayıb, ona da qayıdacaq. Dörd. Birinci məsələmiz budur. Qur'an haqqında. Qısa izah verim, şərh verim. Qur'an kəlamullah. Qur'an Allahın kəlamıdır. Nə deməkdir? Yəni, min kəlamillah. Allahın bəzi kəlamıdır. Yoxsa bütün kəlamıdır? Bəzi. Bəzi yoxsa bütün? Hə? Bəzi kəlamıdır. Allahın kəlamı, Allahın kəlam sifəti var. Düz deyilsin? Danışmaq sifəti. Allahın danışmağı çoxdur. Qur'an Allahın bəzi kəlamıdır. Tövrat Allahın kəlamıdır yoxsa yox? Allahın kəlamı. İncil min kəlamillah. Tevrat min kəlamillah. Zəbur min kəlamillah. Əl-Qur'anu min kəlamillah. Allahın kəlamı ümumidir. Danışmaq sifəti. Danışmaq sifəti var yoxsa yox? Kəlam sifəti. Bu ümumidir. Qur'an Allahın bəzi kəlamıdır. Ayətdə saxlayacaqsınız. Deməli, Qur'an kəlamullah deyəndə yəni min kəlamillah Rafail. Allahın bəzi kəlamıdır. Sonra nə dedi? Münəzzəlum. Nazil olub. Nazil olub, yəni Allah ucadadır. Nazil olubsa, deməli Allah ucadadır. Subhanahu və Teala Cəbrail nazil edib Muhammed sallallahu aleyhi və səlləmə. Nazil olub, yəni bu deməkdir. Qeyru məxluq dedi. Məxluq deyil, yəni Quran yaradılmayıb. Kəlam Allahın sifətidir. Allahın sifəti məxluq ola bilər yoxsa yox? Yox, qardaşım. Qur'an da Allahın kəlamıdır. Deməli, Qur'an Allahın kəlamıdırsa, kəlam Allahın sifətidir. Qur'an məxluq ola bilməz. Allahın sifətləri məxluq deyil. Ona görə biz deyirik ki, Əl-Qur'anu kəlamullah qeyru məxluq. Məxluq deyil. Sonra nə dedi? Minhu bədəə və iləyhi yəud. Ondan başlayıb ona da qayıdacaq. Ondan başlayıb ona da qayıdacaq sözünü necə başa düşürsünüz? Yox. Yox, qardaşım. Yox. Ona qayıdacaq. Bəs ondan başlayıb. Yadda saxlayın. Ondan başlayıb, ona da qayıdacaq. Bu birinci məsələ altında olan mövzudur. Ondan başlayıb, qardaşım. Yəni, Qur'anı ibtida olaraq danışan kimdir? Allah, Qur'an Allahdan başlayıb. Ondan başlayıb, ona da qayıdacaq. Ondan başlayıb, yəni ibtida olaraq Qur'anı danışan, Vüsal, Allahdır. Ondan çıxıb.
Aydındı. Tenzilul kitabi minallahil azizil alim. Kitap nazil olup kimden? Minallah, ondan. Ha? Fikir verdiniz. Ennehu munezzelun min rabbike bil hak. O hak olan Rabbinden. Ha, kimden? Rabbinden. Ha? Allah'tan, ondan. Nazil olup. Kul nezzelehu. Bu hamsa ayelerdi. Ruhul Kudus. De ki onu mukaddes ruh, yani Cebrail nazil edip min rabbike, senin Rabbinden. Demek Kur'an kimden başlayıp? Allah'tan. Ha, minhu beda sözü başa düşüldü. Ondan başlayıp bu söz başa düşülür. Ondan başlayıp ne demeydi? Danışan Allah'tı bu Kur'an'ı. Bunu kim diyer? Neye göre deyiblər belə? Bidət ehli, kelam ehli bilirsin ne deyib? Kur'an lohul mehfuzdaydı, yaradılmıştı, oradaydı. Cebrail oradan götürüp. Demeli Allah'tan başlamayıp. Ha, yaradılıp. Başlamayıp Allah'tan. Ona göre deyirlər ki, ehl-i sünnə imamları minhu bədə və ileyhi yaud. Qaldı nə? Və ileyhi yaud. Ona da qayıdacaq. Ona da qayıdacaq sözü, əziz qardaşlar, bu hədislərdə varid olub bu məna. Nusus dəlalət edir ki, axır zamanda, qardaş dediyi kimi, bu Qur'anı oxuyan olmayacaq. Əzbərləyən olmayacaq. Əməl eləyən olmayacaq. Və Allah subhanahu və teala bu Qur'anı özünə qaldıracaq. Və ileyhi yaud sözü başa düşüldü. Deməli, birinci məsələmiz nə oldu? Qur'an kəlamullah münəzzəlun qeyru məxluq minhu bədəə və ileyhi yaud. Sələf imamlarından bu sözləri nə qədər istəsə tapmaq olar. Sələf deyəndə kimlər qəst edirik? Səhabələr, tabinlər, ətbəy tabinlər. Bu imamlardan nə qədər istəsən bu sözü gətirə bilərsən. Ki onlar belə deyiblər Quran haqqında. İkinci məsələ. Quran haqqında. Diqqətlə qulaqsın. Quran hara sərf edilsə yenə də Allahın kəlamı olaraq qalır. Kimin fəhmi itidir? Quran hara sərf edilsə yenə də Allahın kəlamı olaraq qalır. Aramızdan kim başa düşər? Kim başa düşə bilər bu cümləni? Yəni kitaba yazılsa da. Allahumma bərik. Maşallah. Allahumma bərik. Yadda saxlayın. Biz nə dedik? Quran Allahdandır, düzdür? Danışan Allahdır. Allahdan nazil olub. Bu Quran hara sərf edilsə yenə Allahın kəlamıdır. Məna odur ki, oxunanda da, eşidiləndə də, əzbərlənəndə də, yazılanda da yenə də Allahın kəlamıdır. Məsələn, mən deyirəm ki, Rafael, Quran oxu. Götürdü, Quran oxuyur. Mən eşidirəm. Eşitdiyim nədir? Allahın kəlamı. Eşidilən Allahın kəlamıdır. Məsələn, biri çıxıb lövhədə, daskada ayə yazdı. Yazılan nədir? Məktub olan. Allahın kəlamını yazdı. Məsələn, biri çıxıb Quran əzbərləyib. Deyirəm, qardaşım, əzbərlədiyin nədir? Deyirsən, Quran əzbərlədim. Allahın kəlamı. Əzbərlənən Allahın kəlamıdır. Bəl huvə əyətun beyinətun fi sudurillezinə utul ilim. Bu ilm əhlinə verilmiş, onların kökslərinə verilmiş açıq aydın ayələrdir. Hə, içəridə olan, əzbərlənən, açıq, hə deməli əzbərlənən ayələrdir. Ayələr də Allahın kəlamıdır, Qurandır yəni. Digər ayədə Allah subhanəhu və teala buyurur: "Və in əhədun minəl müşrikinə istəcərəkə fəəcirhu hətta yəsməə kəlamallah." Ey Muhammed, yani diqqətini qulaşırsınız. Müşriklərdən biri səndən aman, macal istəsələr, aman istəsələr ki, Allahın kəlamını eşitsinlər, onlara icazə ver Allahın kəlamını eşitsin. Kimdən eşidirdilər? Muhammed sallallahu aleyhi ve sellem. Neyi eşidirdilər? Allahın kəlamı. Deməli, eşidilən nədir? Eşidilən Allahın kəlamıdır. Bir dəlil, hansı dəlillə? Ayə. Hətta yəsməə kəlam Allah. Qoy Allahın kəlamını. Hə, eşitdikləri nə idi Quran? Deməli, eşidilən
Allah'ın kelamıdır. Yazılıp yazılan Allah'ın kelamıdır. Okunursa okunulan Allah'ın kelamıdır. Ona göre biz deyirik ki Kur'an hara sərf edilsə yenə də Allah'ın kelamı olarak kalır. Bu cümle başa düşüldü indi. Üçüncü məsələ. Kelam Allah'ın kelamıdır. Səs oxuyanın səsidir. Ha, bir de deyirəm kardeşim. Kelam Allah'ın kelamıdır. Səs oxuyanın səsidir. Bu məsələ bundan qabaq olan məsələnin nə idi? Tamamı. Əhsən, başa düşənlər aramızdan başa düşdü. Tamamıdır. Necə? Elə başa düşmə ki, eşidilən Allah'ın kelamıdırsa o səs var, ey? Yani ses dodaqlardan Allah'ın sesi deyil o. Aydındır. Bu məsələni alimler ona göre deyiblər ki, kelam Allah'ın kelamıdır. O ses, eşitdiyin ses, məxluqun sesidir. Oxuyanın sesi. Oxuyan kimdir? Məxluq. Məxluqdan məxluqdur, sesi de məxluqdur. Məsələn, yazılan, mushafda yazılıb kitabda, düzdür, Quran. Kardeşim, məktub yazılan Allah'ın kelamıdır. Ama o vərəqlərdir, o çerneldir, o kitabın, bunlar məxluqdur. Aydındır, yazılan Allah'ın kelamıdır. O rəngdir falan, onlar məxluqdur. Aydındır, axı. Ona görə məsələ olaraq alimlər deyiblər ki, kelam Allah'ın kelamı, səs məxluqun səsidir. Səs məxluqun səsidir. Qorxuram başa düşməyəsiniz bu məsələni. Başa düşüldü. Dördüncü məsələ. Hə, axırıncıdır qardaşım. Qur'anı Cəbrail Allah'tan bilə vasitə eşidib, vasitəsiz eşidib, Muhammed sallallahu aleyhi ve sellem Cəbrail'dən vasitəsiz eşidib. Qur'an haqqında sənə etiqadın Zöhrab. Qur'anı Cəbrail Allah'tan eşidib-eşidməyib. Vasitəsiz eşidib. Birbaşa. Və Muhammed sallallahu aleyhi ve sellem Cəbrail'dən vasitəsiz eşidib. Əhl-i sünnə və cəma imamları bunun üzərində ittifak ediblər. İxtilaf yoxdur. Sonra sahabələr Peyğəmbərdən Qur'an'ı eşidiblər. Bu Qur'an haqqında müxtəsər, mücməl Əhl-i sünnə və cəmanın etiqadıdır.